Azərbaycanın milli qəhrəmanı Nazim Babayevin xatirəsi bugün doğulduğu Salyan rayonunda anılıb. Bu münasibətlə rayon rəhbərliyi və ictimaiyyətin nümayəndələri qəhrəmanın abidəsini ziyarət edib. Önünə gül dəstələri düzüblər. Xatırladaq ki, 1975-ci il Salyanın Yeni Uluxanlı kəndində doğulan Nazim Babayev Qarabağ müharibəsində qəhrəmancasına döyüşmüş, mart hadisələri zamanı dövlətçiliyimiz, suverenliyimiz uğrunda 20 yaşında ömrünü qurban verərək şəhid olub. 1995-ci ildə Babayev Nazim Abbasoğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb.